Gənclər və İdman Nazirliyində həmçinin 2016-cı ildə fərqlənən bir qrup idman mütəxəssisini təltif etmə mərasimində keçirilib. Gənclər və İdman Nazirliyində bir qrup idman mütəxəssisinə fəxri adların təqdim olunması ilə bağlı tədbir keçirilib. Mərasimdə çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov cari ildə ölkəmizdə idman sahəsində qazanılan nailiyyətlərdən söhbət açaraq, idmançılarımızın ölkəmizi beynəlxalq arenalarda yüksək səviyyədə təmsil etdiyini və böyük uğurlar qazandığını bildirdi. Daha sonra Nazirliyin kollegiyasının qərarına əsasən fərqlənən bir qrup idman mütəxəssislərinə fəxri adlar və diplomlar təqdim edildi. Yeri gəlmişkən Gənclər və İdman Nazirliyində həmçinin 2016-cı ilin yekunları ilə bağlı mətbuat konfransı təşkil edildi. Gənclər və İdman Naziri Azad Rəhimov ili Azərbaycan idman ictimaiyyəti üçün uğurlu olduğunu deyərək, bu ildə ölkəmizin iri miqyaslı beynəlxalq yarışlara yüksək səviyyədə ev sahibliyi etdiyini və Azərbaycanın dünyada idman ölkəsi kimi tanıdığını diqqətə çatdırdı. Bu il ilk dəfə olaraq Azərbaycanın tarixində bizim Milli Məclisində Gənclər və İdman Komitəsi yaranıbdır. Bu onun sübutudur və onu göstərir ki, bu siyasət tək dövlət üçün yox, həm də bizim Milli Məclisində olan vacib sahədir və məhz ona görə də bu komitə yaranıbdır və öz fəaliyyətini çox fəal başlayıb. Bildiyiniz kimi ilk qanun komitə tərəfdən qəbul olunan qanundur. Dopinqlə mübarizə olan qanunu idi və digər qanunlar da bir qısa müddətdə qəbul olunub və konvensiyalar imzalanıb, idman yarışlarda zorakılıqla bağlı və mərc oyunlarla bağlı olan orada danışıq oyunlarda olan konvensiyaya imza atılıbdır.